Yani ahıt bu bölgün tatlı. Biz bugün öğreneceğiz ki bu Z, E, N artıklı ne demeydi? Bizim mektepte de incedir, hindi de incedir, başka bir şey bilmedik. Yani bunlar bizim dilimizde yoktu böyle bir şey. Biz İngilizler niye sözün kapağını A artırırlar? Niye bu böyle olur? Bunu başa düşenden sonra size çok asant geleceğim ve artık bu sualı vermeyeceğiz. Gelin bakalım bizim. Öncelikle this ve that ne demeydi? This, o, bu. Bu kadar bu demeydi. One ise bir demeydi. Bilirik, düz değil mi? Burada yazmışım yine tembel İngilizlerini. Başa düşeceksiniz ki ben bunu niye diyorum. Mesela bu kitap ne olacak? This book. O kitap ne olacak? That book. Ben buna that diyeceğim. Siz z de diyebilirsiniz. Ürəyiniz necə istəyir? That book. Biz desek ki, mənə bu kitabı ver. Bu arada biz burada hərəkət edən adını demirik de, düzdür. Mən demirəm ki, sən mənə bu kitabı ver. Sadəcə olaraq deyirəm ki, mənə bu kitabı ver. Yəni, hərəkət eləyənin burada adı yoxdursa, biz qabaqda bunun o mübtədasını boş buraxırıq. Və həmən cəcik nə ilə başlayırıq? Hərəkətlə. Çünki ingilislər üçün bu məndən şəxs vəzirlərindən sonra ilk gələn şey, ilk önəmli olan şey hərəkətdir. Give me deyirəm axı, ver. Bizim hərəkətimiz nədir cümlədə? Bu. Ver. Give me, yəni mənə ver. Give me this book. Bu kitabı ver. İndi başlar. Bu tənbəl ingilislər istəyiblər ki, bu this-dir, that-dir. Bu sözləri hər dəfə işlətməsinlər. Ona görə də this-i, that-i qısaldıb eləyiblər. De, budur. Yəni, bu artikl əslində this deməkdir. Yəni, biz demək istəyiriksə, yenə də mənə bu kitabı ver. Yəni, biz hansı kitabı istədiyimizi ruslar demişkin, yəni, iminlə bu kitabı istəyirik de. Yəni, bu kitabı mənə ver. Biz hansı kitabdan konkret olaraq söhbətin getdiyini biliriksə, məsələn, yoldaşımıza demək istəyirik ki, yəni o stoldakı, stoldakı kitabı mənə ver. Yəni, mənə bu kitabı ver. Əlimizdən göstərir, mənə bu kitabı ver. Ona deyəcək. Give me the book. Bəyək, dürəyiniz istəyirsiniz, uzun-uzun deyin, siz tənbəl qız deyirsinizsə, deyin ki, give me this book. Amma ingilislər demək istəyir ki, give me the book. Yəni, Z artiklımız bizim buradan yaranıb. Bəs yaxşı, EN artikli nədir? E, bu EN oxunur. Bunlar isə one sözündən yaranıb. Əslində, Azərbaycan dilində də biz çox yerdə bunu görə bilərik. Məsələn, deyə bilərik ki, mən bir qız gördüm, mən bir avtomobil gördüm. Əslində, bizim dilimizdə də bu bir sözü var. Amma biz bunu bilinçli olaraq istifadə eləmirik və axır vaxt dilimizdə çox da istifadə eləmirik. Əvvəllər kitablarda dilimizdə daha çox istifadə olunurdu. Ona görə biz bunu hiss eləmirik. İngilis dilinə də qarşılaşdıra bilmirik. Amma biz bu dərsimizə keçəndən sonra artıq bu şeylərin daha çox fərqinə varacağıq. Və burada onların ikisinin qarşılaşdırmasını yazmışam. Əgər mən desəm ki, mən bir avtomobil gördüm. Pəncərdən baxanda, yəni hansısa yoldan keçən bir avtomobili görmüşəm. Konkret bir avtomobilə işarə eləmirəm. Mən bir avtomobili gördüm. Bax, o bir sözü o A artiklidir. Olacaq ki, I saw one car. Mən bir avtomobil gördüm. İndi bu tənbəl ingilislər də hər dəfə one, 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 one deməmək üçün ona ediblər A hərfi. Sadəcə A. olacaq, I saw a car. Yəni, I saw one car ilə saw, kstati, nədir? Görmək sözünü keçmiş zamanı, mən gördüm deyirəm, baxın. Bu, buna bərabərdir. I saw one car, I saw a car. Bu qədər, an article da bu deməkdir. Mən o qırmızı avtomobili gördüm. Yəni, mən hansısa konkret avtomobildən danışıram. Ona görə burada bir, an article-lar olmayacaq. Olacaq, z article-ı. Və yaxud ürəvi istəyir, z sözünü, this sözünü işlədin. Məsələn, I saw, gördüm, görsüz. I birinci gəlir, hərəkət eləyən kimdir? Mən. Hərəkət eləyən başqa birisi olsaydı, lap olsaydı Ceyhunə, Fəridə, Hüsniyə, onların I-in yerinə onlardan biri yazılacaqdı. Yəni, hərəkəti eləyən bizim mübtədamız. İkinci bizdə mütləq hərəkət gəlir. I saw, keçmişdə. That red car, düzdür? That red car. Və biz burada that-in yerinə artıq yaza bilərik ki, I saw the red car. Bu qədər basit. Daha sonra gedək o birisi cümlələrimizə. Bəli, bizim tablomuzda biz yazmışdıq ki, I am a teacher. Bəs deyə bilərsiniz ki,
Yəni mənəm də müəllimə, konkret müəllimədən söhbət gedir axı. Xeyr. Siz hər hansısa müəllimələrdən birisiz. Deyəndə ki, I am a teacher, mən bir müəlliməm. Belə demək lazımdır əslində tərcümədə. Amma mən müəlliməm deyirik. Biz artıq, biz də tənbəlləşmişik, biz də sözləri uzatmırıq. Amma biz desək ki, mən xırdalanın ən yaxşı müəllimiyəm. Yəni, mən hər hansısa müəllimə deyiləm. Mən o, barmaqla işarə oluna biləcək bir müəlliməyəm. Yəni, bir şey, sən barmaqla işarə edə bilirsənsə, işarə əvəzliyi ilə o, bu göstərə bilirsənsə, orada artıq Z artikli olacaq. Onda nə olacaq? I am the best teacher. Best ən yaxşı deməkdir bu arada. The best teacher of Xırdalans School. Hini deyəcəksiniz, bu cümlədə mənim bilmədiyim şeylər var. Başa düşürəm. Siz əsas onu yadınızda saxlayın ki, of və s ikisi də eyni şeydir. İkisi də in şəkilçisini göstərir. Silindi. Yəni, biz bunun tərcüməsini yazsaq, nə olacaq? Burada iki dənə in var, görürsünüz, Xırdalanın məktəbinin. Bu, bizim qulağımıza yaxşı səslənmir. Azərbaycan dilində biz bunu qulağımıza daha gözəl səslənmək, səslənəcək şəkildə çevirmək üçün biz burada çox vaxt ını silirik. Deyirik ki, mən Xırdalan məktəbinin ən yaxşı müəlliməsiyəm. Amma əslində orada gizli ın var. Mən Xırdalanın məktəbinin ən yaxşı müəlliməsiyəm demək lazımdır. Amma biz dilimizi sadələşdirmək üçün deyirik ki, mən Xırdalan məktəbinin. Amma qrammatik olaraq mən Xırdalanın məktəbinin olmalıdır. Cümlələrim əgər biraz çətin gəlirsə, stop edeyim. Bunu bir daha fikirləşin, çox xahiş edirəm. Azərbaycan dili qrammatikasını yaxşı bilməyən üçün, yəni bilirəm, çətin ola bilər. Kimə çətindirsə, xahiş edirəm, mənə mütləq dərəcədə WhatsApp-a yazsın, mən bu söhbəti bir daha başa salmam. Və biz də burada ın gördünüz, pis görsəndir, biz Azərbaycanca bunu qısaltdıq. İngiliscədə biz belə cümlələri daha gözəl qulağa, daha gözəl görsənməsi üçün s-nin yerinə bunun sinonimi olaraq bir of sözü də var. Of da ın deməkdir, s da ın deməkdir. Sözün birində of işlətdiyi, birində s. Ki qulağa qəşən səslənsin. Yoxsa ikisi də eyni şeydir. Biz belə də deyə bilərdik. I am Xırdalans School's the best teacher. Əgər siz bu şəkildə yazsanız, Xırdalans School nə deməkdir? Məsələn, deyək ki, hələ bu S yoxdur da, bizdə düzdür. Xırdalanın məktəbi. Amma biz bir də deməliyik ki, Xırdalanın məktəbinin ən yaxşı müəlliməsi. Düzdür, ona görə məktəbinin müəlliməsi üçün bura biz bir S əlavə edirik. Gəlin, sizlərlə əlavə edək. Yəni, bu S, bu müəllimənin S-idir artıq. Yəni, Xırdalanın məktəbi üçün bura S əlavə elədik. Amma məktəbinin müəlliməsi üçün bura S əlavə edirik. Yenə də püskünə qoydum buranı. Başa düşürəm, burası biraz qarışıq ola bilir. Əsas odur ki, şüur altınıza yazılsın. Bu haqda yenə dərslər keçəcəyik. Yenə biz bunları cümlələrdə təkrar eləyəcəyik, yaxşı mı? Gəlin, indi isə I am a doctor sözünə baxaq. Deyəndə ki, mən həkiməm. Mən bir həkiməm. Yəni, bütün həkimlərdən biriyəm. Dünyada o qədər həkim var. Amma kiməsə danışanda, məsələn, kimsə məni televizorda görüb və mən nə deyirəm ki? Hə, mən o televizordakı həkiməm. Görürsünüz, mən o televizordakı həkiməm. Onda biz deyəcəyik ki, I am the doctor from TV. From, gördünüz? Necə burada işləndi? From TV. Televizordan. Yəni, televizordakı, televizordan. Daki-daki şəkilçisini görürsünüz, bildirdi burada. Deməli, the burada o sözünün yerinə işləndi, düzdür. Yəni, biz konkret bir həkimdən danışdıq. Hal-hazırda o televizorda göstərilən həkimdən. Və I am that doctor da deyə bilərsiniz burada. O, yəni. Amma onu qısaldıb ingilislər tənbəllikdən yerinə nə qoydular? They qoydular. They qoydular. Keçək o birisi cümləmizə. Məsələn, a pen. Hər hansısa bir qələm. Amma biz desək ki,
hansısa müəyyən bir qələmi ver bizə, onda artıq olacaq weapon. İndi bak, gəlin cümlələrə baxaq. Mənə qələm ver. Məsələn, mən oturmuşam dərsdə və demək istəyirəm ki, mənə bir nəfər qələm versə, mən də yaza bilirəm. Yəni, mənə vacib deyil ki, o qələm hansı rəngdir, hansı firmadır, hansı ağırlıqdadır. Hər hansısa bir qələmi mənə ver. Deyirik ki, give me a pen. Eynən. Yəni, mənə bir qələm ver. O mənada. Give me one pen demirik. Saldırıq deyirik, give me a pen. Amma konkret olaraq hansısa qələmi istəyiriksə, məsələn, öz qələmimizi vermişik parta yoldaşımıza və parta yoldaşımıza deyirik ki, mənə o qələmi ver. Əlimizlə də göstəririk, işarə eləyə bilirik o qələmi. Onu olacaq, give me the pen. Oldu mu? Yəni, mənə o qələmi ver, mənim qələmi ver. Konkret hansı qələmdən söz gedir orada və biz o qələmi artıq bilirik. İndi isə gəlin başqa cümlələrimizə keçək. Oğlan yaraşıqlıdır. Yaraşıqlı oğlan üçün beautiful deyilmir, handsome deyilir. Handsome. Bu söz. Deməli, oğlan nə idi? Boy. Biz hansısa oğlandan danışırıq. Məsələn, biz oturmuşuq padrıqalarımızla. Oğlan keçdi qabağımızdan. Və ərlərimizin qulağından ıraq. Biz də qayıtdıq dedik ki, o oğlan yaraşıqlıdır. Görsünüz, o oğlan. Yəni, ona baxdıq və dedik. Biz bilirik ki, burada hansısa konkret oğlandan söz gedir. Ona görə olacaq, the boy is handsome. Bu arada xəbərli şəkilçimizi də unutmuruq. Is buradadır. The boy is handsome. Bu arada size bir şey deyim. Yadınızda mən size demiştim ki, İngilizler ancaq Tanrı ile, Sən ile danışırlar. O da though'dur, though, bak böyle yazılır. M is ara ayırmırıq, I am, you are. Though ile de are yok, art işlenir. Sadece birden kimisi ağlamda sualdılar, dedim deyim, though, art. Yani Tanrı, misal üçün Tanrı yücədir, though, art. Yücədir sözünü unuttum. Hə, olmaydı, olmaydı. Böyle yazılır. Hətta bir kino da var ya, belə Almighty yazılır. Yəqin ki, yanınızdadır. Yəni, sən yücəsən belə bir şey demək istəsək, artla deyəcəyik. Yəni, ar əvəzi Tanrı ilə art işlənir. Ar əvəzi. Burada yazmışam. Hə, təzdən yadınıza salıraq. To be nə deməkdir? Onların dilində mövcud olmaq deməkdir. İndi fikir verin. Mən dedim ki, cümlədə hərəkət, feil yoxdursa, to be işlənir. Amma biz to be-yə də baxsaq, onsuz da burada görəcəyik ki, to var. To çox vaxt hərəkətlərin qabağında olur axı. Be də olmaq deməkdir. İndi buradakı cümləmə baxın. Feil olmasa da cümlədə to be feil kimi mövcud olmaq sözlərini ifadə edir. Mövcud olmaq sözləri kimi istifadə olunur. Axı ingilislər üçün feil, hərəkət çox önəmlidir. Mən hər dəfə bunu deyirəm ki, mən şəxs, ondan sonra da hərəkət gəlir. Çünki hərəkət ingilislər üçün çox önəmlidir. Bunlar am is arada əslində bir növü hərəkət kimi baxırlar. Hətta adı da görürsünüz, to be-dir. To be, olmaq deməkdir. Görürsünüz, hətta magmək məstər şəkilçisindən istifadə olunur, düzdür. Və bizim am, to be-nin indiki zamana qaydasız şəkildə keçmiş formasıdır. Keçib, yəni o mənada keçmiş yox. Amma keçmiş zamanda desə, yəni keçmiş zamanda to be özünü dəyişdirir, olur was, were. Gələcək zamanda to be özünü dəyişdirir, olur will be. Bəzi qızlar feillərin tablosu ilə qarışdırır. Məsələn, mən görəcəyəm. I will see deməlidir. Yazır ki, I will be see. Elə bir şey yoxdur. Be ancaq bu olmaq, mövcud olmaq sözündə işlənə bilər. Yəni, am is are ilə işlənə bilər. Onun gələcək formasının o be-sidir. Bu to be-dəki bu be-dir. Digər feillərdəki tabloda, feillərin gələcək zamanında be işlənmir. Qəti dərəcədə hərəkət varsa orada be olmur. Ancaq bu mövcud olmaq söhbətlərində biz konkret olaraq həqiqi hərəkət görmürüksə, getmirik, gəlmirik, sevmirik falan filan, ancaq orada to be işlənə bilər.